raket və artilleriya birləşmələrinin döyüş atışlı taktiki təlimləri keçirilib, məqsəd bölmələrin idarə edilməsi, vərdişlərinin təkmilləşdirilməsi, peşəkarlığın artırılması, döyüş əməliyyatları zamanı işin planlaşdırılması və digər qoşun növləri ilə qarşılıqlı fəaliyyətin təşkilidir. Cəmləşmə rayonlarına çıxarılan artilleriya bölmələri döyüş atışlarını yerinə yetirmək üçün atəş mövqelərini tutublar. Raket və artilleriya qoşunlarının müxtəlif bölmələri təlimin ssenarisinə uyğun olaraq ehtiyat mövqelərə yer dəyişimi etdikdən sonra döyüş atışları icra edərək şərti düşmən hədəflərinə məhv edib. Thank you.